وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. نبينا محمد وعلى آله وأصحابه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. اللهم علمنا بما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما. وبعد، ben birinci Allah Azze ve Celle hamd ve sanalar olsun, şükürler olsun ki Allah Azze ve Celle bizleri bu əzəmətli ibadəti yerinə yetirməyi bizləri müvəffəq eləyir. Allah Azze ve Celle'ye nə qədər şükürlər eləsək də yenə azdır. Və oruç tutmaq həqiqətən bir Allahın nimətidir. Allah Teala bu nimətini hər quluna bəxş eləmir. Və insan da Allahın verdiyi nimətlərə görə Rəbbinə şükür eləməlidir. Şükür et ki, Allah artırsın. Quranda Allah Teala buyurur ki, لَاِنْ شَكَرْتُمْ لَاَزِيدَنَّكُمْ Əgər şükür edərsinizsə, sizə olan nimətimi artıraram. İkincisi də, bunu məclisi təşkil edən qardaşlara təşəkkür etmək lazımdır. Allah onlardan razı olsun ki, Allah mallarına bərəkət versin. Müsəlmanların bir araya toplanmasına, onlara iftar vermə məclisini təşkil etməsinə görə, onlara təşəkkür edirik. Rasulullah sallallahu aleyhi ve sellem hədisdə buyurur ki, insanlara təşəkkür etməyən Allaha şükür etməmişdir. Həqiqətən, insanlara iftar məclisi vermək, oruc açdırmaq İslamda əzəmətli ibadətlərdəndir. Rasulullah sallallahu aleyhi ve sellem hədisində buyurur ki, kim bir oruçlunun iftarını açdırarsa, oruçlunun savabından azalmamaq şərti ilə ona o qədər, onun qazandığı savab qədər də ona yazlar. 10 nəfərə oruc açdırarsansa, 10 orucun bir gündə 10 orucun savabını qazanarsan. 20 nəfərə oruc açdırarsansa, bir gündə 20 orucun savabını qazanarsan. Cəmaat bir gündə bir orucun savabını qazandığı halda sən gündə 10-10, 20-20 qazanırsan. Və həqiqətən bu da Allahın lütfidir və Allahın rəhmətidir. Və bildiyiniz qədər kimi oruc ibadəti həqiqətən böyük bir mədrəsədir, tərbiyə məktəbidir. Oruçdan əsas məqsəd Allah Teala'nın Quranda buyurduğu kimi insanın təqva sifətini qazanmasıdır. Allah Teala Quran-ı Kerimdə buyurur ki: "Ya eyyuhellezine amenu kutiba aleykumus-siyamu kema kutiba alellezine min qablikum la'allekum tettequn." Ey iman gətirənlər, sizdən öncəkilərə oruç fərz olunduğu kimi sizlərə də fərz olundu ki, nə üçün? O nəyə görə fərz olundu? Deyir ki, bəlkə təqvalı olasınız, Allahdan qorxasınız. Yəni, insan oruç tutmaqla əsas bu vəsifi qazanmalıdır. Allahdan qorxu vəsifini qazanmalıdır. Yəni, insanın təkcə qarnı oruç tutmamalıdır. Eyni zamanda dili də oruç tutmalıdır. İnsanın əli də oruç tutmalıdır. Gözü də oruç tutmalıdır. Qulağı da oruç tutmalıdır. Rasulullah sallallahu aleyhi ve sellem bir hədisində buyurur ki, kim yalan danışmağı, yalan söz söyləməyi və cahilliyi, söz söyməyi tərk eləməzsə, Allah Azza və Cəllənin onun oruç tutmağına ehtiyacı yoxdur. O oruca heç bir ehtiyacı yoxdur. Özünü yorur o insan. Əsas oruçdan məqsəd insanın tərbiyələnməsidir, tərbiyə məktəbidir. İnsanın həm sağlıq tərəfdən, eyni zamanda mənəvi tərəfdən təmizlənib başlanmasıdır. Və oruc ibadətinlə olan ilk hikmətlərdən, yəni təqva sifətindən sonra olan hikmətlərdən biri də insanın ac insanları, ac müsəlmanları yadına salmasıdır. İl ərzində Allahın verdiyi nemətləri yiyirsən, onlardan istifadə edirsən və sən heç vaxtı aclar yadına düşmür. Amma Ramazanda gün ərzində 17-18 saat ac qalanda artıq yadına düşür ki, insanlar var ki, mən 17-18 saat ac qalıram, insanlar var 3 günlə, 4 günlə dilinə yemək deyilmir. Və bu da istər-istəməz insanın qəlbini yumşaldır. İnsanda mərhəmət hissi oyadır. Kasıblara, yazıqlara, yetimlərə qarşı mərhəmət oyadır. Və Ramazan ayda mərhəmət ayıdır. Allah Rasulü sallallahu aleyhi ve sellem hədisdə buyurur ki, rəhm etməyənə rəhm olunmaz. Əgər sənə rəhm olunmağını, Allahın sənə rəhm etməyini istəyirsənsə, sən də rəhm et. Allahın yaratdıqlarına qarşı mərhəmətli ol. Və bu istər istəməz Ramazanda bu insanın qəlbini yumşaldır. Və Rasulullah sallallahu aleyhi ve sellemin özünün də həvəsləndirdiyi əməllərdən biri də insanın xeyir əməllərə tələsməsi idi. Xeyir əməllər. Hədisdə gəlir ki,
Allah Resulü sallallahu aleyhi ve sellem insanların en cömertiydi. En cömert insan idi. Ve onun cömertliği Ramazanda daha da artardı. Elə bil ki deyir, sürətli gedən bir küləyə bənzərdi. Yəni o dərəcədə cömert olardı. Və bu da göstərir ki, insan bu xeyir ayında dəyərləndirməlidir. Çünki Allah Taala'nın rəhmətindəndir ki, bəzi vaxtlar, bəzi günlər, bəzi zamanlar var ki, o vaxtlarda o edilən ibadətlər, əməllər başqa vaxtlardan daha fərqlidir, savabı daha çoxdur. Məsələn, onlardan biri də Ramazandır. Başqa vaxt yetimlərə yardım eləməklə Ramazanda eləmək bir deyil. Başqa vaxt oruçların orucunu açdırmaqla Ramazanda açdırmaq bir deyil. Başqa vaxt sədəqə verməklə Ramazanda vermək bir deyil. O yüzden de Ramazanın axırında sən onları kasıb insanları doydurmaq üçün sənə fitrə zəkatı vacib olubdur. Fitrə zəkatı fərz olubdur. Yemək olaraq, ərzaq olaraq onu çıxartmaq sənə vacib olub. Və sən bu əməllə Ramazanda etdiyin naqiz işləri, xata işləri tamamlamış olursan və Ramazan orucunda olan hikmətlərdən, faydalardan biri də müsəlmanların bir araya toplanmasına səbəb olur. Necə ki, iftar məclisində müsəlmanlar bir araya toplanır. Təravih namazlarında müsəlmanlar bir araya toplanır. Və daha böyük toplantı da bayram namazında olan toplantıdır. Biz bütün müsəlmanlar bir araya gəlir və İslamın da əsas məqsədlərindən biri də odur ki, insanları bir araya toplamaq, bir arada birləşdirmək və İslam qardaşlığıdır, müsəlman qardaşlığıdır, iman qardaşlığı dinimizdə hər bir şeydən önəmlidir. Allah Taala Quran-ı Kerimdə buyurur ki, siz Allahın neməti sayəsində qardaş oldunuz. Allah Taala sizləri qardaş elədi. Və Rasulullah sallallahu əleyhi və səlləmə xitab edərək Allah Taala buyurur ki, sən لو انفقت ما في الارض جميعا ما الفت بين قلوبهم ولكن الله الف بينهم. Ey Rasulum, sən yer üzündə olan bütün var dövləti xərcləsəydin, sən onların qəlblərini birləşdirə bilməzdin. Amma Allah onları birləşdirdi. Yəni bir müsəlmanın müsəlmanla qardaşlığı, mömin qardaşlığı heç nəyə dayanmır. Nə vəzifəyə, nə pula, nə onun nə əsl nəcabətinə heç nəyə dayanmır. Sırf onda olan imana dayanır. O günə qədər Rəbbinə yaxın olursa, bir qədər onu daha çox sevirsən. Ondan heç nə ummursan, ondan bir dənə umduğun şey var, o da onun dinində möhkəm olmasıdır. Dinində bərk olmasıdır. Sən onu ummursan ki, daha da möhkəmlənsin. Onun üçün sən öz səcdələrində, namazlarında onun xəvarı olmadan dua eləyirsən. Həqiqi qardaşlıq budur. Onun xəvarı olmadan gecə namazına qalxanda əlini açıb deyirsən, Allahım, qardaşlarıma, filan kəs müsəlmanlara yardım elə. Xəstədirsə, onun xəvarı olmadan əlini açıb ona dua eləyib, ona Allahdan şəfa diləyirsən. Həqiqi qardaşlıq bizə bunu öyrədir. Həqiqi qardaşlıq müsəlman qardaşını hər bir halda yardım eləməyi öyrədir. Və bu da hamısı Ramazan mədrəsəsindən bunları öyrənirik. Rasulullah sallallahu aleyhi ve sellem hədisdə buyurur ki, müsəlman qardaşına zalim da olsa, məzlum da olsa yardım elə. Sahabələr deyir, ya Rasulullah, məzluma yardım eləməyi başa düşdük. Birinə zülm olunur, ona yardım eləməmiz lazımdır. Və biri zalimlıq eləyərsə bir müsəlman qardaşmış, başqasına zülm edərsə ona necə yardım edək? Deyir, onu zülm eləməyə qoyma, əlindən dart, tut, qoyma ki zülm eləsin. Bu da sənin ona yardımındır. Yəni zülm eləyəndə gedib onun zülmünə sən də yardımcı olma. Yəni burada yardım eləməkdən məqsəd nədir? Zülmdən mane olmağındır. İslam bunu öyrədir. Başqa bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Əl-müslimu axul müslim." Müsəlman müsəlmanın qardaşıdır. "Lə yəzlimu." Ona heç vaxt zülm eləməz. Müsəlman qardaşına müsəlman zülm eləməz. Onun haqqını yeməz, onun haqqını tapdalamaz. "Və lə yəhqiruhu." Onu təhqir eləməz. Onu alçaltmaz. Hətta dinimiz müsəlmanın malının üstünə mal satmağı qadağan eləyir. Məsələn, biri sənin yanında eyni mal satırsan. Biri bir klient gəlir, deyir ki, almaq istəyir, yanında eşidirsən. Deyir, neçəyədir? Deyir, 10 manat. Sən əlindən gedən belirlisən, gəl 9-a verim. Bu nədir? Haramdır bu. Nə üçün? Müsəlman qardaşın malının üstünə mal satmış olursan. Dinimiz bu qədər xırdalığa qədər bizə öyrədibdir. Diqqət etməmizə əmr eləyibdir. Nə üçün? Müsəlman qardaşlığını bərkitmək üçün. İnnəməl müminuna ixva. Həqiqətən müminlər qardaşdırlar. Və iman qardaşlarınızı, qardaşlığınızı qorumaq lazımdır. Bunun qədrini bilmək lazımdır. Bu da həqiqətən Allah Azəvəcəllənin bizə verdiyi nemətlərdəndir. Və biz də bunu
Ramazan mədrəsəsində alaraq, Ramazanda insanların nə qədər yaxın olduğunu görürük, mehribanlaşdığını görürük. Təbii ki, bu nemətlər Ramazanda oldu, Ramazandan sonra bitməməlidir. İnsan bu nemətlərin davamı üçün çalışmalıdır, o da necə çalışırsa. Bu nemətlərin davamı üçün, yəni bu təkcə sən Ramazan müsəlmanı olma, demək istədiyim odur ki, təkcə Ramazan müsəlmanı olma. Əhlüsünnə talimlərindən biri deyir ki, o insanlar necə pis insanlardır ki, Allahı təkcə Ramazanda tanıyır. Sən də Rəbbini təkcə Ramazanda tanıyanlardan olma və bil ki, sənə Ramazanda nemət verən Allah Ramazandan sonra da nemət verir. Sənə şəfa verən, sağlıq verən Allah Ramazandan sonra da verir. Allah həmişə ibadət elə, onun əmrlərinə çıxma. Ramazanda təravih qılır, Ramazandan sonra namaz yoxdur. Xeyr, belə olmamalıdır. Allaha ibadət həmişə var. Nə qədər ki nəfəs alırsan, bu nəfəsi alma Allah sənə nəsib eləyir, sən Rəbbinin əmrlərinə uy, ona qarşı çıxma. Və Ramazanda elədiyin ibadətlərdə davamlı ol. Allah Rasulü sallallahu aleyhi ve sellem bir hədisində buyurur ki, əməllərin ən xeyirlisi, ən yaxşısı az da olsa davamlı olan əməldir. Az da olsa davamlı olan əməldir. Ona görə də alimlər deyirlər ki, çox az olub davamlı olan, çox olub qırılan əməldən daha xeyirlidir. Az olub davamlı olan əməl, yəni çox olub sonra da davamı gəlməyən əməldən daha üstündür. Ona görə əməllərdə davamlı olmaq lazımdır. Allah Azəbə Cəllənin qadağalarını yerinə uzaq durub, yasaqlarından çəkinib, əmrlərini yerinə yetirmək lazımdır. Peyğəmbər sallallahu aleyhi və səlləm bu şəriəti bizlərin İslah üçün, bizlərin dünya və axirət xeyri üçün bu şəriəti bizlərə çatdırıbdır. Allah təala bu dini bizlərin xeyri üçün yetirib, göndəribdir. Sənin namazından, orucundan Allaha heç nə yoxdur, hamısı sənin üçündür. Və oruc elə bir əməldir ki, elə bir əzəmətli əməldir ki, Allah Rasulü sallallahu aleyhi ve sellem hədisdə buyurur ki, Allah təala hədisi qudsidə deyir, Adəm övladının bütün elədiyi əməllər onun üçündür. Yəni onun savabını 10 qatdan 700 qata qədər verərəm. Yəni namazdır, zəkatdır, hacdır. Bütün əməllərin savabı 10 qatdan 700 qata qarşılığında verilir. Amma orucdan başqa deyir. Orucun savabı deyir, mənə aiddir və orucun da savabını mən qarşılıqsız verirəm. Yəni 700-dən də çoxdur. Və Allahın bizə buyurduğu 2 dənə əmr var ki, onların savabının rəqəmi yoxdur. Qarşılığı yoxdur. Yəni nə mədə qarşılığı yoxdur. Yəni 700-dən də daha çoxdur. Birincisi orucdur, ikincisi səbirdir. İnnəmə yuvaffa sabiruna əcrəhum bəğəyri hesəb. Həqiqətən səbr edənlərin əcri qarşılıqsız verirlər. Saysız şəkildə verirlər. Və orucun özündə də səbr var. Oruc insana səbri öyrədir. Və səbrin, bütün mərtəbələrinin özündə səbrin 3 mərtəbəsi var. Allaha itayətdə səbr. Oruc bir itayətdir, ibadətdir. Bunda səbr edirsən Allaha. İkinci mərtəbəsi sabrın, günahlara qarşı səbir eləmək. O da oruçda var. Necə səbir eləyirsən? Hirslənəndə, qəzəblənəndə, kiminə söz demək istəyirsən, acı söz demək istəyirsən, ya pis söz işlətmək istəyirsən, deyirsən, yox, mən oruçluyam. Dilini qoruyursan, günahlara qarşı səbir eləyirsən. Üçüncü, sabrın üçüncü mərtəbəsi insanın qəza qədərə, yəni çətinliklərə səbir eləməsidir. O da oruçda var. Necə var? İnsan aclıq tutur, sıxılır, amma Allah üçün səbir eləyir. Bunun hamısı oruç özündə cəm eləyibdir. Hətta kimsə səni təhqir eləsə, kötdəsən ona gücün yetdiyin halda nə edirsən, Allah üçün susursan. Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, sizdən biri oruçlu olarsa, kimsə onu söyərsə, təhqir eləyərsə, ona desin ki, mən orucam, mən orucam. Yəni, nə deməkdir mən orucam, mən orucam? Yəni, mənim sənə cavab verməyə gücüm var. İstər sözlə, istər əllə, hər bir şəkildə. Amma mən ibadətimə hörmət eləyərək Allah üçün susuram. Və Allah üçün susmağın da mükafatı böyükdür. Və bunu da biz dərk eləməliyik və bilməliyik ki, bu ibadətlər eyni zamanda biz nəyə diqqət eləməliyik, qardaşlar? O da, bəzi insanlar var, əlhamdülillah, Allah Azəbə Cəllin ibadətində yaxşıdır. Namazı yerində, orucu yerində, amma sorun, problem haradadır? Ailəsinə, uşaqlarına diqqət eləməliyik. Onlara da öyrətmək sahə vacibdir. Qiyamət günü onlar sənin boğazından yapışacaqlar ki, ata, yaxud yoldaşın deyəcək ki, məni niyə öyrətmədin, sən namaz qıldın, oruç tutdun, mənə niyə anlatmadın? Nə cavab verəcəksən? Sən bildin, öyrətmədin. Allah təala Quran-ı Kərimdə buyurur ki, Ya eyyuhəlləzini əmənu, qu ənfusəkum və əhlikum nara. Ey iman gətirənlər, özünüzü və ailənizi cəhənnəm ateşindən qoruyun.
özünlə bərabər onları da qorumalısan. Hədisdə Rasulullah s.a.v. buyurur ki, kullukum ra'i və kullukum məsulun an ra'iyyəti. Hər biriniz başçısınız və hər bir başçı da əlinin altında olanlarından soruşulacaqdır Allah qatında. Sən cavab verəcəksən. Allah qatında cavab verəcəksən. Onlara görə cavab verəcəksən. O yüzdən etdiyin əməlləri onlara da aşılamağa çalış. Zorla deyil, gözəl şəkildə, sevdirərək, sənin qorxundan oruç tutmasınlar, sənin qorxundan namaz qılmasınlar. Onlara sevdir bu əməli. Sənə özlərinə bir nümunə götürsünlər, bir örnək götürsünlər. Yaxşı əməllərdə özünü onlara örnək elə. Və onlar da yaxşı əməlləri səndən götürməyə çalışsınlar. Düzgün tərbiyə ver və bil ki, bunun savabı həqiqətən böyükdür. Baxın. Kim? Rasulullah s.a.v. hədisdə deyir ki, kim Allahın kitabından bir hərfi oxuyarsa, ona 10 savab var. Əlif, ləm, mim deyir, 3 hərfdir, ona nə deyir? 30 savab var. Bismillah, rahman, rahim demək 19 hərfdir, 190 savab var. Fatihə surəsində neçə hərf var? 100-dən artıq hərf var. 1000-dən artıq savab qazansın, bir dəfə Fatihə oxumaqda. İndi sən bax, sən öz oğluna, öz uşağına Fatihəni əzbərlətsən və oğlun da gündə 30-17 rükət farz, 12 rükət sünnət, 1 rükət dəvid, 30 rükət namaz qılır. Hər rükətində də Fatihəni oxumalıdır, Fatihə surəsini. Və bu da oğlun da uşaq vaxtından böyüyüb qocalana qədər namaz qılacaq. 60 il, 70 il Allah nə qədər ömür verəcəksə, düzdür mü? 60-70 ildə oğlun hər gündə 30 dəfə Fatihə oxuyur, o oxuduqca sağa-sağa yazılır. Sən də təbii ki, dünya tutub gedəsi dursa deyilsən. Vəfat eləyib gedəndən sonra belə sağa savab gələcək. Niyə? Sən oğluna Fatihə öyrətmişdin. Heç bir əməl eləyə qardın, bir oğluna Fatihə öyrətdin. Yaxşı, 2-3 uşağına öyrətsən nə qədər savab qazanırsan. Ailənə, qohum əqrabalarına öyrətsən nə qədər savab qazanırsan. Onların savabından azalmadan sağa gələcək. Yəni, bu neyməti əldən buraxmamamız lazımdır. Bu neyməti dəyərləndirməmiz lazımdır ki, və onlara görə, çünki məsuliyyət hiss eləməliyik ki, onlara görə biz Allah qarşısında cavab verəcəyik. Allah da lanət eləyirəm ki, Allah bizim tutduğumuz oruçları, qıldığımız namazları qəbul eləsin. Allah Azəvə Cəllə bizim ibadətlərimizi qəbul olan əməllərdən eləsin. Bizi haramlardan, günahlardan qorusun və bizi bu ayda bağışlanan qullarından eləsin. Allah Azəvə Cəllə bu iftarı təşkil edən müsəlmanlardan razı olsun. Onların malına bərəkət versin. Onları xeyirlə mükafatlandırsın. Subhanakallahumma bihamdik. Əşhədən lə iləhə illə ənt. Əstəğfiruka və ətubu iləyk.